Aziz və hörmətli Araznews müxatəbləri, bugün cümə, Bəhman ayının 5-i sizləri yeni bir gündəm və təhlil proqramı ilə salamlayıram. Çarşənbə Bəhman ayının 3-dən bəri tutuqlanan milli fəalların bıraxılması üçün Türkcə sanal dünyada hashtag dalgası yarandı. Abbas Nisani, Latif Həsəni, İbrahim Nuri və Siyamək Mirzayı kimi milli mədəni fəalların sərbəst bıraxılması bu hashtaglərin konusu idilər. Özəlliklə yeni tutuqlanan tanınmış milli fəal Abbas Nisani'nin sərbəst bıraxılması fərqli-fərqli sosial mediyalarda hashtag olaraq etirazi yazıların altında yayıldı. Artırmalıdır ki, gələn quzarışlar əsasında bu etirazlar yalnız sanal dünyada qalmayıb, bəlkə Muğan şəhərində mən də Abbas Nisaniyəm və Abbas Nisani azad olsun şuarları duvarlarda yazılıbdır. Bu sadiq milli fəalın ailəsinin yaydığı bilgilərə görə Abbas Nisani Səşənbə Bəhman ayının 2-dən bəri açlıq aksiyasına başlayıbdır. Pənçənbə dey ayının 4-dündə Uluslararası Əf Sazımanı İran rejiminin 2018 ili üçün insan haqları quzarışı yaydı. Yayılan bu quzarışda 2018 ilində İran rejimi tərəfindən tutuqlananların sayısı 7000 nəfər elam olubdur. Bu quzarışın bir bölümündə yazılıbdır ki, 2018 ilinin boyunca qanunsuz və özbaşınaqlıqla tutuqlanan təzahüratda çıxan öğrenci, muxbir, işçi, çevrə qoruma çalışqanları, qadın haqları və etnik haqları çalışqanlarının sayısı 7000 nəfəri aşıbdır. Artırmalıdır ki, bu quzarışda Azərbaycan Milli Hərəkətindən də tutuqlananların sayısı və bəzən adları yazılıbdır. Bu quzarışda Əl-Əhvazın ərəbləri, Azərbaycan türkləri, Bəluç, Kürt və Türkmənlər kimi İrandakı fars olmayan millətlər adı da çəkilibdir. Habelətir ayında Babək qalası mərasimində topluca tutuqlanan milli fəallara toxunaraq, yüzlərcə Azərbaycan türkü, o cümlədən etnik haqları fəalları kültürel toplantılar qurmaq üçün tutuqlanıblar ki, onların sayısı ən az 120 nəfər olurdu yazılıbdır. Artırmalıdır ki, bu quzarışda Uluslararası Əf Sazımanı 2018 ilini İran rejimi üçün utandırıcı bir il adlandırıbdır. Doşənbə Bəhman ayının 2-sində Venezuelanın başkəndi Karakasta Milli Qardın 27 əskəri xiyabana çıxıb Cumhurbaşqanı Madarosun dövlətinə qarşı etiraz etdilər. Xalqı bu etiraza çağıran əskərlər bəlkə özləri də milyonlarca insanın onlarla yol bir olacağını düşünə bilmirdilər. Ancaq o gündən bəri iqtisadın çöküşündən günlük keçinəcəklərində sıxıntı yaşayan yüz minlərcə Venezuela xalqı Karakasta və başqa böyük şəhərlərdə xiyabanlara çıxdılar. Nicolas Maduro'sunun solçu dövlətinin siyasətləri sonucunda Venezuelanın iqtisadi keçən aylarda 1 milyon təvərrüm yaşayıbdır. Supermarketlərdə satılacaq əcnas belə tapılmır. Cürm və cinayət amarı hər gün çoxalır və minlərcə insan iş tapmaq üçün başqa ölkələrə köçüblər. Nəhəng nəft qaynaqlarına malik olduğuna rağmən, keçən 5 ildən bəri bu ölkənin iqtisadı hər ay çöküşə doğru ilərləyibdir. Keçən murdat ayında Maduro'nun fərmanı ilə Venezuelanın pulundan 5-0 götürüldü, ancaq yenə işə yaramadı. Etirazların genişlənməsi ilə birgə, çarşənbə günü opozisyonun sədri Juan Guaido milyonlarca mötərizin arasında gəlib və danışıq apardı. O özünü ölkənin keçici cumhurbaşqanı tanıtdırdı və xiyabandakı mötərizlər onu dəstəklədilər. Bunun ardından Birləşmiş Dövlətlər Başqanı Donald Trump, Juan Guaido'nun Venezuela başqanı olduğunu rəsmiyyətə tanıdığını elan etdi. Kanada, Brezil, Arjantin, Kolombiya və Peru kimi ölkələrdə Trump'ın ardından Juan Guaido'nun cumhurbaşqanlığını rəsmiyyətə tanıtdılar. Artırmalıdır ki, Trump, Maduro'nun nizami güc ilə mötərizlərə qarşı çıxması konusunda uyarıb, Venezuela dövləti mötərizlərə qarşı baskı qılırsa, Amerika ola biləcək bütün seçənəkləri qullanmaqda özünü haqlı bilir, dedi. Pənçənbə dey ayının 4-ü Ərdəbilin əməkli müəllimləri etiraz üçün Ərdəbilin Amuzeş və Pərvəriş İdarəsinin önündə toplandılar. Öyrətmənlərin əllərində olan plakartlarda
Öğretmenlerin təzifi kültürün təzifidir. Öğretmen oyaqdır, ayrımcılıqdan uzaqdır və əməklilər hörmət və keçinəcək istəyirlər şuarlarını yazmışdılar. Artırmalıdır ki, bundan öncə öğretmenler dəfələrcə eğitim və öğretim sazmanının önündə etiraz üçün toplanıblar. Ancaq bugünə dək ilgili baxanlıq bu konuda olumlu bir təsmim tutmayıbdır. Vurgulamaq gerekir ki, eğitim ve öğretim sistemi altında olan binlerce müəllim ve yüz binlerce öğrencinin durumu Tehran devletinin yanlış bütçe ayrımı siyasetinden dolayı hiçbir zaman sağlam bir durumda değilmiş. Geçen günlerde Azerbaycanlı yazar ve milli mədəni düşünür Sayın Həsən Raşidi YouTube üzerinden bir klip yayarak özü ve bir çox ona tay milli çalışkanların nigerancılıqlarını açıqladı. Bu klipte Raşidi cinapları Azerbaycan Milli Hərəkətində olan önemli bir aksarlığa öz tənqidini bildirir. İllərcə Türk milletinin milli mənafiyi uğrunda çalışıb, uyanış yaradan milli fəalı kədərləndirən aksarlıq hərəkətdə olan təxribatdır. Bəzən təşkilatlar arası və bəzən fərdlər arasında gedən təxribatlar Raşidi cinablarına görə son aylarda bəzi cızıqları aşıbdır və artıq ailəvi məsələlər ortaya çəkilir. Bir tərəfdən Orta Doğu və uluslararası ortamda İran rejiminə qarşı ağır baskılar yaranıbdır. Bu rejimin Ərak, Suriye, Lübnan, Yemen və Afganistan kimi ölkələrdə terrorçu çətəçilik siyasətindən dolayı dövlətlər onun varlığını belə istəmirlər. Həsən Raşidinin toxunduğu kimi, uluslararası Ləhistan oturumu kimi İran rejiminə qarşı önəmli birliklər yaranmaqdadır. Digər tərəfdən, İranın içindəki iqtisadi çöküş və siyasi baskılardan dolayı ölkədə yaşayan millətlər artıq cana gəlibdir. Fərqli-fərqli opozisyon qrupları bir-biri ilə görüşməkdə və birliklər yaratmaqda olarkən, Azərbaycan Milli Hərəkətini təxribat ilə məşğul etmək, milli mənafiyi qorumaq ilə ziddiyyətdədir. Raşidi cinafları bu nigerancılıqları təkcə özünün yox, bəlkə bir çox milli fəala düşünərə aid bilir. Ustad Həsən Raşidi bu bəyanatı yaymaqla bir milli düşünürün milli görəvini yerinə yetirdi. Milli hərəkətdə gedən təxribat iki yerdən qaynaqlana bilər. Birincisi, İran rejimindən və yaxud hər bir yerdən dəstur alan amillərdən. İkincisi isə davranışlarında siyasi və toplumsal buluğa çatmayanlardan. Birinci gruba heç bir iş görmək olmaz. Onlar aldıqları pul qarşılığında təxribat aparmalıdırlar. Bunlara bütün milli hərəkət toplanıb dur desə belə durmazlar. Daha doğrusu dura bilməzlər. Amma ikinci qrupun içində ola bilər ki, illərcə çalışan öz və qayğıkeş milli fəallardan da olsun. Ancaq azadlıq və milli mənafi uğrunda çalışmağın bəzi siyasi və toplumsal çizgilərini bilmədən təxribat aparırlar və yaxud düşüncələrində demokrasi və pluralizmin yeri yoxdur. Xatırlatmaq gərəkir ki, Güney Azərbaycanın nüfusu Romani, Holland, Belçik, Yunan, Çek, Portugal, Sued, Otriş, Suiz kimi ölkələrin nüfusundan çoxdur və bəzən 3 qatıdır. Bu ölkələrin hər birində 180 dərəcə zidd olan siyasi görüşlü neçə böyük hezb var. Sayı olaraq milyonları aşan bir millətin içində bütün təşkilatları və fəal insanları bir amaca doğru çalışırlarsa da fərqli-fərqli səslər çıxar. Buna inanıb siyasi, kültürel və toplumsal çalışmalarımızda yol ışığına döndərməliyik. Bizim səliqə və taktiklərimizlə örtüşməyən milli təşkilatlar və fəalları qara yaxıb meydandan çıxartmaq düşüncəsi batildir. Millətimizin milli mənafiyi uğrunda çalışanları hər zaman bir-birinin uzantısında və imtidadında görə bilmərik. Bir-birindən fərqli müxtəsatda amma yanaşı görməyi də öyrənməliyik. Profesör Cəbad Heyət, Profesör Muhammed Təqi Zehtabi, Doktor Hamid Nutqi və Doktor Muhammed Ali Fərzanə kimi milli şəxsiyyətlərimiz, milli mənafiyimiz uğrunda çalışmağa yol göstəricidirlər. Bunların davranışları milli fəalların örnək aldığı qaynaqlara dönməlidir. İllər boyu İran rejimi kimi dəğəlbaz hökumətə qarşı Türk millətinin mənafiyini savundular və yeni nəsdə düşüncə yaratdılar. Ancaq nə birini pislədilər və nə birinə qarşı təxribat apardılar. Səliqələri tutmadığı insanları boykot və yaxud qaralamadılar. Sadəcə, olduqca birlikdə işlədilər. Beləcə,
İran rejiminin amirlerinin oyunlarını pozdular. Bir sonraki gündem ve tahlil programına dek sağ ve esen kalın.